Hepinizi xoş gördük, hörmətli kanal izləyicilərimiz. Bugün sizi Abşeron rayonu Masazır qəsəbəsi 569 nömrəli marşrut xəttindən cəmi 50 metrlik məsafədə gördüyünüz bu iki otaqlı, geniş iki otaqdır həqiqətən. Gözəl qiymətə təklif olunur. Bu qiyməti öncədən açıqlayım. Start qiymət 45 min manata təklif olunur. Şəbəkə pəncərə həyətyanı sahəsinə baxır. Tavanlar fiqurlar sport işıqlardan bəzədilib və evdə elektron lampanından istifadə etməmişik. Nə qədər işıqlı olduğunu özünüz şahid olursunuz. Sol tərəfdə yerləşir yataq otağı. Dəyərli izləyicilərimiz, bölgü dəhliz vasitəsi, giriş qapı bölgü dəhliz vasitəsilə aparılıb. Bu hissədə sağ tərəfdə isə evimizin gözəl işıqlı mətbəxi yerləşir. Pəncərə həyətyanı sahəsinə baxır. Bütün kameralar da mətbəxdə mövcuddur. Burada isə sanitar qovşaq yerləşir. Kupçalı evdə dövlət ipotekasına yararlıdır. Həyətyanı sahəsinə maşın daxil olmasa oturub durmaq üçün kifayət qədər ərazisi var. Abşeron rayonu Masazır qəsəbəsi 569 nömrəli marşrut xəttindən cəmi 50 metr məsafədə yerləşir. İzlədiyi üçün hər birinizə təşəkkür edirəm. 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. Kanalımıza abunə olub videoları bəyənməyi unutmayın. Səhifədə evlərimiz çoxdur. Səhifəyə daxil olaraq digər evlərdən də tanış ola bilərsiniz.